27 ildir kızının üzün görmüşsün. 23'de 27'de. 27 ile hesab elədilər. 27 il kim hesab elədi? Oğlum. Oğlun hesab elədi. 27 ildir üzün görmüşsün. Canlı canlı görmək istəyirsən kızını. Bəli, Zahar müəllim. Sənin azarın mənə dəysin, Zahar müəllim. Gəl gedək oturaq, sən birdən yıxılıb eləyərsən. Yox, oturmaram. Sənə görə qüvvəm çoxdur. Doğrudan? Vallahi. Qüvvən çoxdur mənə görə. Görmək istəyirsən kızını. Bəli. Ya Allah, hey. Ya Allah, sənə görə qüvvəm çoxdur. Bu da sənin kızın. Danış. Gülü. Danış. Baxsa məni Zahar müəllim, mən ona metrikada məhbubədə gülü deyirik. Gülü. De, nə istəyirsən? Gülü necə sən, mama qurban sənə. Gülü, sən məni istəyirsən, səni... Hamımız səni çox istəyirik. İstəyirik səni gətirək. Bu Zahar müəllim sənin qardaşındır. Mən 27 ildir sənin həsrətini deyəm qızım. Balalarından, özündən. Dərdiyi bilməmişəm. Yadında var mənə sən zəng eləndə anam. Qarnım bağışlayın mənə. Qarnım şişib ana. Əlacın yoxdur ha mənim yanıma gələsən. Necə sən qızım başa dönüm. Mən sənin qayduğa qalıram. Ancaq əlacım yox idi. Qardaşın Qarabağ əllidir. Ona görə gələ bilməmişəm. Əlzamin. Ona görə gələ bilməmişəm sənin yanıma. Eşidirsiniz bizi? Danışın. Danışın. Anam nə tərsin? Sağ ol ana qurban. Cana. Can, qərib balam. Can, haçan vətənə Zahar müəllim gətirəcək. Can, qızım. Dərdiva qadiva qala bilməmişəm. Zahar müəllim də bağışlasın bala. Ana, nə tərsin? Yaxçıyam, qızım, sənin səsin niyə batıb, gülü? Ana, bacılarım, niyə dərdi? Gülü sən, bilirsən mən səni bura vermişəm. Nənə başla dönüm. Gecə nətər yatdım mən siz? Ana, şəkilim qorsadan otdan aşıyla durdan qursan ana. Təzə gül necədir, yanındadır qızım? Dərdi, ödün qorsadan mən ana. Sən belə dayan, o səni görəcək. Biz kameradan qızı bu da göstərə bilək. Buradan dur, bax belə. Ay, sağ ol. Qormuram da sən. Ops. Ayalı ilə bilək qızı düşdü. Danış. Gülü necəsən? Ana, yaxşıyam. Ana, Gülü, səni mən gətirəcəm, ha, gələcəksən? Bala. Gələcəksən? Üdünü qormuram da, üdün qor. Şəkilini qorsat. Dəmənə! Nə deyirsən? Dur, ay başında! Qızım, nə deyirsən? Aslində böyük faciədir ya. Mən bilmirəm. Ucəy Zahar mənim gözüm burada. Sənin qızın haradadır? Qızın da qoy nənəsini görsün bir. Qızın göstər nənəsini görsün. Ana! Canım! Ağlama, mən ağlamıram. Ağlama kızım, ben ağlamıram. Hamısı bacıların, kardeşlerin seni istiyor. Geleceksen Azerbaycan'a. İsterim ben, isterim. İsteyirəm, isteyirəm. Gelirsen canım. Azamı sana kurban deyip, hamımız gelecek bura. Uşaqları getireceksen. Bana gelmedi. Uşaqları getireceksen. Evet. Oğlun iki dənədir, biri hanı? İki oğlum, bir qız. Amma. Haradadır? Kədə, ul, merdan, mekan. Mekan haradadır? Üç uşağım. Üç uşağım var, işlədim. İşləmir. Billəm üç uşağım var, iki oğlum, bir qızım. Qızımı göstər də bir dənə, qızımı göstər. Bu kimdir? Bu qızındır. Ben kızı değilim. Bu qonşudur. Mənim qızım işdədir, işdə. Qızı işdədir, qızı işdədir. Denəndə qardaşın müharibə veteranıdır. Oğlu qulluqda. Mənim oğlum əskərdə. Mənim
Əskərdə. Ana! Cana! Oğlum əskər! Qur oğlum əskər! Qur qeydim amı işlədəm! Qur oğlum amı öydədir! Bu birisi sənin yanındadır. Gəl gedək o tərəfdən, şəhk, gəl bura. Mənə bax, sənin... Məni qınamayındır, gözüm qurudu deyil. Allah haqqı. Gördün, ürəyin rahatlaşdı mı? Məzar müəllim, sənə qurban olum, sənə təşəkkür edirəm. Məni balamla sən qovuşdur. Mikrofon bir dənə. Sənə qurban olum, Zahar müəllim. Ağlayıram. Can, can. Ağlaram gülü, ağlar kimi. Gözüm var, dağlar kimi bala. Səni görsəm, mən ölmərəm. Görməsəm, ölərəm. Başıla dönüm. Zahar dayın, qardaşım, dayaqdır bizə. Çox dayaqdır. Tək mənə yox, ha, bütün əhaliyə. Zahar müəllim, bütün əhaliyə. Bəs sən neçə vaxtı niyə səsin sorağın gəlmir, gülü? Niyə səsin sorağın gəlmir? Sən niyə dinin zəng eləmirdin anova? Niyə qobilsin də? Mən nomr eləm, bilmirəm, bir biləm mən. O deyim də. Biləcək də onsuz da, deməli. Bilmirəm, özüm de. De. Əşdə olan olubdur, de getirsən. Gülü! Gülü, eşidirsən məni? Atandan, anandan xəbərin var mı? Atanı bilirsən mi? Atanın başına gələnləri bilirsən mi? Bilmirəm. Nə olubdur? Tamam. Gülü xəstə deyə xəstə. Niyə yalan deyirsən, düzünü dedi. Nənə canı pisolar. Xəstədir Atun. Atun xəstədir, deyir gülü. Deyir gəlsin görüm. Gələ bilməsin, o sənətləri yoxdur. Mən sənətin düzəldərdir, zahar düzəldərsən də boş ver. Yeni saatini, sənətin var orada dinə. Sənin gəlmək üçün sənətlərin var mı, yoxsa yoxdur? Var, var. Sən gələ bilərsən mi? Sənət düzəltdim. Sən gələ bilərsən mi Azərbaycana? Can başıva dönüm. Barıram sənətlər, var. Səni qardaşın gətirəcək. Mənə nomr ver. Qoy deyim, nənə Zahar müəllim. Qoşuqa dönərə Zahar müəllim. Sənə qurban olum. Sahibə, cilə. Kəsib adamıq. Görsən. Ana. Ay cana. Anamın üzüm qursə də, ay da mənə. Ana. Ala. Üzüm et anamın. Göstərəm. Can başıva dönüm, qərib bala. Gördüm. Mikrofon yaxın saxla, danışam. Gülü. Hamısı bacıların səni arzulayır. Sahibə gələcəkdir bugün bura. Zahar müəllim, bu şey epka da tutulmuşam mən. Anam! Cana! Elə anam, anam deyə bağlayır. Başa da düşmürəm, Zahar müəllim nə deyir? Elə anamı bildim belə bəs. Belə orada olsaydı, uşaqlar gəlin yat dedi, dedim biz onu çəkəcəyik. Eklamda olsaydı, çəkəcəkdik. Dedi, belə çəksinlərdi. Hə, dedi, Cəllabatda dedilər, gəlinlərim yadım. 27 illik bir həsrət. 27 illik bir acı. Qurban olum. 27 illik bir faciə. Allah sizi hamızın arzına, mətləbinə çatdırsın. Məni də balama qovuşdursun. Zaharın da balasını saxlasın. Zahar mənə çox köməli. Tək mənə yox bəyək dedim. Hamıya hürmət edir Zahar. Hamının qayğısına qalır. Ona görə də hamı Zaharın yanına gəlir. Canım mənim, bayrama gələr Zahar, bayrama gətirər. Bayrama hara, bayrama yox, hara, bayrama, yox, geç. Bu, ya. Valla, bayram nədir, 2 gündən sonra bayram deyilə şey olur. Darıxma, darıxma, gül, gül, mən ağlamıram. Gülü sevindim, mən səni vermişəm bura. Hə? Vay, anam. Sevindin? Cəmilə, nə çəkdəməm, Cəmilə, hamısı. Cəmilə, yat hamısı yaxsıdır. Cəmilə, gil hamısı yaxsıdır. Oğlum, nə çəkdəm? Səni arzulayırlar. Oğlum, getirəm, gəlin, anam. Gələcək deyə, sahibə bura gələcəkdir. Başa düşmürəm, mi? Qoy danışsın, görək nə deyir, bir başa düşəcəkdir, hə? Qoç olum, anam, qoç
kocamız. Senin derdin ne? Açım. Yoksa neter kalacaktın? Anam, tamam. Kocalımsın. Hele de özümü cavan istəyirəm. Kızım gülsün. Heç mənə koca demezler. Ürəyim safdır mənim Zahir müəllim. Allah ölən ərzi rəhmət eləsin. Rəhmətli anam da. Ölüncə dedi mən cavanam. Cavan da getdi anam. Sizde elə belə var da. Zahir müəllim başa salayım mən bilmirəm. Ne deyirsən kızım? Sen, kızım sən dediklerinin hiçbirisini anan başa düşmür. Aydın danış görək ne deyirsən? 27 yıl ana ile balanın dil fərqini de yarattı. Yetes. Oğluna mı? Bacılarım ne düşünmürəm? Ne tərdin deyən düşünmürəm mən. Deyir bacılarım ne tərdin? Bacıların yaxşı deyə sən yaxşı ol. Oğlun birini eklama getirmişdin. Birini niyə vermədin? Əskərlikdə deyil. Atam nətərdir, atam. Atam xəstə deyil, yaxşıdır. Oğlum, əskərlər. Deyim, nətər deyim, Aizar müəllim. Yaxşı. Xəstə deyil, axı, deyil əndi. O bilsin də. Yox, pis olar, valla pis olar. Bilsə pis olar, niyə ki? Bilsin pis olar, valla pis bilsin olar, kızlar. Düzünü de, niyə gizlədirsən ki? Zahir müəllim, sən onu gətirincə, bəlkə o həyəcan, atasını çox istəyirdi. Ölər eləyər uşağım, bilmərəm. Ona görə mən atasını çox istəyirdi, atasını çox istəyən qız heç olmasa bir dəfə axtarardı da. Axtarırdı Zahir müəllim. Hanı axtarırdı? Qulaq asın. Ha? Mən zəng edirəm, nömrələri yox da mənə zəng edirəm. Nömrəyi bilmirdik. İndi sənin nömrəmi verəcəyik anana və ananla danışacaqsan. Atanla da bağlı danışacaqsan, hamısını deyəcək sənə. Verəcəyik. Verəcəyik. Ananın nömrəsini də verəcəyik sənə. Qulaq as. Ananın nömrəsini də verəcəyik sənə. Sən harda çalışırsan orada? Zavodda çalışırsan. Mən çalışmıram. Mən çalışmıram. Kənd zavodda işləyirəm. Kənd zavodunda işləyirəm. Nə qarırsan bəs orada? İşləmirəm mən. Kərf zavoda gedirəm, gəlirəm mən. Zavoda gev gəlirsən elə belə. Ərin səni, qoydu. Ərin səni qoydu, getdi. Yaşamaram ben. Etelərlə yaşamaqdansa yaşamamaq yaxşıdır. Ha. Yaşamaram ben ərin. Sən Azərbaycana gəlmək istəyirsən? Mən uşaqlarım, mən yaşaram. Sən Azərbaycana gəlmək istəyirsən? Mən. Azərbaycana gəlmək istəyirsən mi? Hə, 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 va. Evet. Evet, evet, evet. Gelmek istiyorum, evet. Can başladığını. Sen ne zamana gelmek istiyorsan, ne zaman planlıyorsan ki? Ben düşündüm. Yollar kapalı, nasıl gelecek oraya? Biz biletlerini falan ayarlayarız, o sorun değil. Sana kurban olum Zahir. Tamam o zaman, bilet ayarlasın, gidiyor. Aha, indi pandemiya görə, indi hal-hazırda pandemiya görə biraz problem var. Gəlib getmək yollar bağlıdır. Amma biz Çingiz müəllimə buradan təşəkkürümüzü bildiririk. Çingiz müəllim, çox sağ olun. Minnətdarıq. Var olasınız Çingiz bəy. Eşq olsun sizə. Bax, bu 27 illik görüşü təşkil eləyən dəyərli Çingiz müəllimə, əməkdaşlarımıza, Təranə, çox sağ olun. Minnətdarıq. Bir ananı balaya qovuşdurdunuz.